Şahan Rehabilitasiya Pansiyonatında son bir ildə 7200-dən çox əlilliyi olan şəxsə rehabilitasiya xidmətləri göstərilib, onların arasında müharibə əlilləri də olub. Bu barədə Şahan Rehabilitasiya Pansiyonatının 20 illik yubileyinə həsr olunan tədbirdə məlumat verilib. Tədbirdə əhalinin həssas qruplarına qayğının onların məşğulluğa cəlb edilməsindən də danışılıb və tədbirin bədii hissəsində əlilliyi olan şəxslər mahnılar ifa ediblər. Eyni zamanda tədbir çərçivəsində Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzi benefisiyalarının el işlerinden ibaret sergiyle de tanışlıq olub. Ümumilikdə Əmək Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza ve Rehabilitasiya Agentliyinin tabeliyində 14 rehabilitasiya müəssisəsi xidmət göstərir və Şahan Rehabilitasiya Mərkəzi ölkənin ən böyük rehabilitasiya mərkəzi olmaqla, başda olmaqla keçən il 50 mindən yuxarı əlilliyi olan şəxslərə xidmət göstərilib.